Sabunçu rayon Maçdağı qəsəbəsində Kanal Marketə yaxın məsafədə 3 sot torpaq sahəsində kubcalı 6 qaraj, 4 otaq həyət evi satılır. Aşağıda əlavə yardımçı otaqları da var, hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Ağac və güllər də əkilib. İstilik sistemi kombidir. Bura digər yardımçı otaqları. Dəhliz pol laminatdır. Tavan hündürlüyü 3,10-dur. Sağ tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Bir otaq, mətbəxdən sonra sağda ikinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb və girişdə solda isə qonaq otağı. Qiymət 123 min manat, sənəd Kubcadır, yerləşmə yeri Maçdağı qəsəbəsidir.